Vətəndaş Cəmiyyəti jurnalının baş redaktoru Səfər Alışarlının Facebookda yazdığı status ajortaja səbəb olub. Deputat Azay Quliyevdən hər ay dövlət hesabına qrant alan baş redaktor yazdığı statusu cəmi 41 dəqiqə səhifəsində saxlaya bilib. Ehtimal olunur ki, o statusunu Əli Həsanovun hədəsi ilə silib. Facebook statusunu diqqətinizə çatdırıram. İstanbul bir daha göstərdi ki, ölkədə bütün problemlərin açarı hərbi seçkilərdir. Sağ əli bizə tərəf olsun İstanbulun. Azərbaycanda və dünyada baş verən bütün hadisələrdən azadlıqda xəbər tuta bilərsiniz. Bunun üçün kanalımıza abunə olmağı unutmayın. Xəbəri bizdən alın.